Allahümme salli ala Muhammed Zamana İmam-ı Ağamız İmam-ı Zaman Aleyhisselamın zuhurunun təcillə bizlərin o Həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü bilxüsus o Həzrətin gəlişi ilə qəlbimizin və dünyamızın abad olması, bu son olayların bitməsi, yer üzərində sülhün, əmniyyətin bərqərar olması və ələlxüsus İslamın güclənib, qüdrət tapıb, zülmün və zalimların kökünü kəsməsindən ötürü səlavat zikridir. Allahümme salli ala Muhammed Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri və yessir li əmri və hlul uqdeten min lisani yefqahu qawli. Allahümme iftah li fihi ebvabel cinan ve aghliq anni fihi ebvaben niran ve vaffiqni fihi li telavetil Kur'an ya munziles sekineti fi kulubil mu'minin. Amin. Ya Rabbel alamin. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, sübhün bu çağında Allah evinə qədəm götürüb gələn möminlərimizə və həmçinin canlı vasitəsilə ölkəmizin bütün dilbər güşələrindən, harda olmasından asılı olmayaraq bizi izləyən və ölkə hüdudlarından kənarda sübhün bu çağında Allah kəlamına, Əhl-i Beyt, məsumların kəlamına qulaq asan hər kəsə Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları və qəlbimizin dərinliyindən Allahımıza ifadə etdiyimiz bütün dua, mətləb, hacətləri bizdən qəbul eləsin. Möhtərəm cəmaatımız, əziz möminlər, müsəlmanlar, bildiyimiz kimi artıq mübarək, rəhmət, dolu olan bir ayın artıq 20-ci sabahındayıq. Doğrudan da gün getdikcə insan necə bir nemətin əlindən getdiyinə, bəzən mübarək Ramazan ayı bitəndən sonra bu sübhlər üçün insan darıxır. Bəzən ya Aliyyü, ya Əzim duası üçün darıxır. Bir sözlə o keçən günlər üçün insan darıxır. O gözəl günlər üçün darıxır təbii ki. Ömür karvanı sürətlə öz axarı ilə hərəkət etməkdədir. Biz indi 10 gün qalıb deyirik, bir gözümüzü açıb görüb, bir gün qalıb deyəcək, bir də 10 gündür bitib, 20 gündür bitib, geridə qalıb deyə söyləyəcək. Ona görə insan keçmiş, indi və gələcəyi gördükdə dərk edir ki, doğrudan da elə ona verilən bugündür qənimət. İmam Əli Əleyhisselamın o məşhur kəlamı kimi. Qənimət bilmək istəyirsənsə, bugünü qənimət bil. Çünki gedən gedib, gələcəyin də gələcəyi məlum deyil, amma əlində olan bugündür. Bugünü gərək qiymətləndirəsən. Ona görə bu qısa vaxtda çalışıb mehriban olmaq lazımdır. İnsanların qəlbini qırmaq lazım deyil, pislik etmək lazım deyil və bacardığın qədər sözünlə, əməlinlə, pulunla yaxşılıq etməyi bacarmalısan. Çünki sənin bugün etdiyin yaxşılıqlar bir gün sən dünyanı dəyişdikdə onlar dilə gəlib sənin kimliyi insanlara izhar edəcək. O nöqteyi nəzərdən bugün həmçinin də möminlərin əmiri, Əmirül-Müminin Əli ibn Əbi Talib ağamızın da şəhadət günüdür. İnşallah Allah ömürdən vəfa qılsa, axşam
söhbətimiz elə məclisimiz, bu gecəmiz Əmirül Möminin Əli əleyhissalamın şəhadəti ilə bağlı olar və keçən Qədr gecəsində olan elə vaxt etibarı ilə, yəni başı vaxtı ilə 23:00-da inşallah ki, məscidimizdə həm xütbə, həm də ki, Qədr gecəsinin namazı, əməlləri birlikdə icra ediləcək. Allah bizi dünya və uqbada Quran və Əhl-i Beyt əleyhimussalamlardan və xüsusilə Əmirül Möminin Əli ibn Əbi Talib ağamızdan ayrı salmasın inşallah. Bəli, artıq 20-ci günün sübhündəyik. Mübarək ayın artıq 2 onluğunu geridə qoyduq, qaldı 1 onluq. Əvvəluhu rəhmə və əvsatuhu məğfirə və axiruhu itqun minən-nar. 3 onluq var. Əvvəli rəhmət, ortası məğfirət, son 10 gündə isə cəhənnəm odundan azad olmaq. Yəni bu ay elə bir aydır ki, biz günahlarımızı sıfırlayıb yenidən doğulmuş bir məsum körpə təki dünyaya gəlmiş insan kimi özümüzü formalaşdıra bilərik. Amma aman bu nəfsin əlindən, aman bu nəfsin əlindən, yenə aman bu nəfsin əlindən. Görürsən, bu ay şeytan zəncirlənsə də, amma yenə bəzən dilimizə, bəzən gözümüzə, bəzən əlimizə, bəzən ayağımıza, bəzən qulağımıza biz sahiblənə bilmədik. Görürsən, yenə yalan danışdıq, yenə qeybətə qulaq astıq, yenə musiqi məsələsində, yenə naməhrəm məsələsində bir sözlə Allah bizə möhlət verib, bəlkə bu bizim ömrümüzün son şansıdır, bəlkə bu bizim ömrümüzdə bizə verilən özümüzü bağışlatmaq üçün ən son şansdır. Və ən son şansı biz dəyərləndirməliyik. Elə bil, belə bir misal çəkin və günün duasına keçid alım. Təsəvvür elə, birdən sənə deyilsə ki, ömrün son anıdır. Bir namaz qılacaq qədər sənin ömründən vaxt qalıb. Gəlin ədl-i insaf, mərd-i mərdanə, vicdanən. Sən o namazı necə qılarsan? Yəni, yəqin ki, bütün varlığınla, bütün ruhunla özü bağışlatmağa, yəni, bilirsən ki, son şansındır da, daha bundan sonra həyatda edəcəyin ikinci bir əməl sənə şans verilməyəcək. Bəs yaxşı, mən sizdən soruşam. Bu sübh qıldığımız namaz bizim son şansımızın olduğunu biz hardan əminliklə söyləyə bilərik ki, bu bizim ömrümüzün son şansı deyil. Hər qıldığımız namazda bizə sonuncu verilən şansdır, möhlətdir deyə inan düşünmüş olsaq, hər namazımızda diqqətli olarıq. Amma görürsən ki, bəzən nə namaz qıldığımızın fərqinə varmır. Sübh çağı dayanmırsan, niyyət edirsən, məsələn, zöhr namaz qılan, bir də ayılırsan bu sözü qulağın eşidəndə deyirsən, zöhrdür, sübhdür. Bəzən namazın üstündə fikirlərimiz gedir ora, bura. Məsələn, indi işə gedən biraz gecikirsə, məsələn, namaz üstündə dükkan açır, nə bilim, malları yer berilir, vitrini düzəldir, nə bilim, biri ustadırsa məsələn də indi onun o, belə deyək, ləvazimatlarından mı deyim, ya ona lazım olan, belə deyək də, alətlərdən hansısa bir usta yoldaşındasa fikir qalıb ki, biraz tez qılım, bir zəng vurum, gedim onu oradan götürüm, gedim o işi görüm. Yəni, bir sözlə baxırsan ki, elə namazın üstündə namazdan başqa elə o yerlərə, bu yerlərə, o işi, bu işi, ona görə dərindən düşünmüş olsaq, o sonuncu qıldığımız namaz təki biz bu namazlarımızı qılmırıq.
öz üzərimizdə, diqqətimizdə olmuruq. Bəli, günümüzün sözü çəkir, çoxdur, səhər çağıdır, bülbüllər də orada cəhcəh vurur, yazın ətridir. Siz də burada görürəm elə, baxırsınız, biri sağa gedir, biri sola gedir, elə sağ-sol eləyə. Mən də sizə baxıb sonra elə yaz yoxsa şirin olur deyirlər də. İndi bu Binəyi qədimdən belə olub, belə baxışlarınızdan da təsdiqli izaha ehtiyac yox deyir, görünən kəndənə bələdçi. Peyğəmbər alı, Peyğəmbərə sələvat şəkildə. Allahümmə salli ala Muhammed Allahümmə ftəh li fiyhə əvvəbəl cinan. Allahım, bugün mənim üçün cənnətin qapılarını aç. Və əbliq anni fihi əvvəbən niran. Allahım, bugün mənim üzümə cəhənnəmin qapılarını bağla. Və vəffiqni fihi litilavətil Qur'an. Allahım, bugün mənə Qur'an oxumağı, Qur'an tilavət etməyi müvəffəq etkinən. Ya munziləs səkinəti fi qulubil mu'minin. Ey iman əhlinin, ey ona inananların qəlbinə aramlıq və huzur bəxş edən Allahım. Amin, ya Rəbbəl aləmin. Günümüzün duasında 3 çox doğrudan da insanın ruhunu oxşayan dua ilə dua edirik. Allahım, bugün cənnətin qapılarını mənə aç, cəhənnəmin qapılarını üzümə bağla və mənə Qur'an tilavət etməyi, sənin səmavi kitabı oxumağı nəsib et deyə 3 dua edirik. Deməli, burada insan həm cənnətin qapılarının üzünə açılmasını istəyir, həm də cəhənnəmin qapılarının onun üzünə bağlanmasını istəyir. Burada artıq insan 2 haldadır. Birinə ümid deyərlər, birinə qorxu deyərlər, rəca və xof. İnsanı əslində bu dünyada stabil vəziyyətdə saxlayan, kontrol edən bu 2 səbəbdir. Bu 2 səbəb 2 qanada bənzədilir. 2 qanadın hansı biri olmasa tarazlıq itər. Yəni, biz deyə bilmərik, bu qanad bundan üstündür, bu qanad bundan. Çünki bu da olmasa hərəkət edə bilmir, bu qanad olmasa da bu tək hərəkət edə bilmir, tarazlığı saxlaya bilmir. Ümid və rəca, ümid və xof, rəca və xof deyirlər. Bizim ümidimiz bir qanadımız cənnət, qorxu olan hissəsi isə cəhənnəmdir. Əgər insan tək ümid içərisində olmuş olsa, qorxu olmasa, insanda arxayınlıq yaranır. Və arxayınlıq yarananda, görsən arxayınçılıqdan bəzi şey insan etina eləmir, diqqət eləmir. Amma təkcə də qorxu olsa, ümid olmasa, onda insanda narahatçılıq olar, diskomfort olar, gərginlik olar. Amma ümidlə qorxu paralel olanda bu insanı məqsədə çatdırar. Yəni, biz belə deyək də, ancaq Allahın rəhmət tərəfini düşünmüş olsaq, onun qəzəbini düşünməsək, günah da adiləşər. Məsələn, bir iş görürsən, deyirsən, Allah bağışlayandır. Bəzən öyləsi bir iş deyirsən, bunu belə eləmir. Deyir, Allah hərhəmən rahimindir. Adam, yəni Allahın belə deyək də, rəhmətinə qəzəb tərəfini düşünməyəndə, fikir verəndə günah da adiləşər. Yəni, bəzi nələrsə etməz. Amma bunun üçün bir hadisə yadıma düşdü. Deməli, Loğman-ı Həkimin haqqında yazırlar, hikmət sahibi olub. Bu, bir zaman bunu qul bazarında satırlar, bir nəfər bunun hikmət sahibi olduğunu bilmir, pul verib quldarlıq dövrü alıb.
Bu da cavanlığından elə ibadətində olub, Allaha bağlı. Çünki bizim sonuncu Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmlə sallallahu Muhammed və aleyhi. Öncəki səmavi dinlərdə də namaz olub, Allaha ibadətlər olub. Fərqli olsa da, amma ibadət, Allaha təslimiyyət, übudiyyət həmişə olub. Bu səhər birinci gündür gəlir, ağasının evindədir. Sübh çağı namaza oyananda görür ağası yatıb. Gəlir bir ahəstə ağasını oyatmağa. Ağası oyanır, baxır. Deyir ki, ağam namaza az qalıb, dur ibadətə. Deyir ki, Loğman, Allah ərhəmən rahimindir. Ağasının dilində bu söz var imiş. Bunu deyir, yəqin indi ağa dedi, durar da, yəni bir sözdür. Biraz keçir, görür ağa yatıb, mışıl-mışıl öz aləmindədir. Gəldi ikinci dəfə yenə bir şirinliklə, ağam artıq vaxt olub, namaza durmaq lazım. Bu ikinci dəfə də ayılır, baxır, deyir Loğman, Allah ərhəmən rahimindir. Biraz keçir Həzrəti Loğman görür ki, ağası yenə gedib də yuxudan ayıla bilmir. Üçüncü dəfə durğuzanda ağası narahat olur. Narahatçılığını ifadə edir. Deyir ki, mən səni almamışam, məni narahat eləyəsən. Mən ağıyam, sən qulsan. Mən almamışam, belə öz dilimizdə yuxumu mənə haram eləyəsən. Həzrət Loğman dəvətini eləyib, işini görüb, belə deyək də, əmr bi məruf eləyib. Səhər açılır, ağası buna işgəncə vermək üçün deyir ki, sahə göstərir, bir çuval buğda verir. Deyir, sahədə apar, bir qarışdan bir 20 santıdan, 22 santıdan indi böyük kiçik düşər. Normalda bir qarış 20-22 santdır. İndi birinin maşallah əli böyük ola bilər, biri balaca olar, onlardan işimiz yox. Standart belə deyək, 20-22 sant nəzərdə tutulur. Bir qarışdan bir bunu ək. Əslində bunu narahatçılıq, əziyyət verməsi üçündür. Loğman həkim alır bir çuval buğdanı ağasından. Bu sahəyə getməzdən öncə gedir bazara. Buğdanı yonca ilə əvəzləyir. Məsələn, satır, əvəzində yonca alır, gətirir sahəyə, əkir. Gəlir, deyir ki, ağam sağ olsun, mən əkdim. Nə əkdim demir. Deyir ki, əkdim, tağası da buna buğda verib də. Apar ək. Bu da gətirib buğda əvəzinə nə əkib? Yonca əkib. Ağası ara sıra bundan soruşur ki, Loğman, sahədə vəziyyət necədir? İnkişaf, deyir, ağam sağ olsun, yavaş-yavaş böyüyür, çıxır, suyunu vaxtında verirəm. Tarlada münbit şəraitdir, öz axarı ilə. O məhsulun o yetişmək vaxtı var. Ağası deyir ki, Loğman, istəyirəm bir gedən bir sahəyə baxam, görək necədir vəziyyət. Elə ağasının da dilində əzbər Allah ərhəmən rahimindir deyirmiş. Amma ortada da bir şey yox imiş, elə dildə deyirmiş də. Yaxınlaşanda baxır, indi yonca ilə buğdanı indamız rayon uşağı, kənddə böyümüşük də, uşağı böyüklərdən üzr istəyirəm, yəni dilimizdə olan söz olaraq. Yaxınlaşır, deyir ki, Loğman, bu nədir? Deyir, ağam sağ olsun, yoncadır. Deyir, mən sənə nə vermişdim? Deyir, ağam buğda vermişdi. Deyir, bəs buğda necə yonca? Deyir, ağam sağ olsun, cəmaatın buğdaya ehtiyacı çox idi. Yoxsullar, imkansızlar buğda ilə çörək əldə olunur. Deyir, mən getdim bazara, buğdanı satdım ki, ona ehtiyac çoxdur. Əvəzində yonca aldım. Amma yoncanı əkəndə dedim, Allah, ərhəmən rahiminsən, yonca əkirəm, buğda çıxsın. Baxın, bu ağasının o ədəndə deyir ki,
Ay aman, Allah ərhəmər rahimindir. Deyir, ağam sağ olsun. Əkəndə dedim, Allah, yonca əkirəm. Amma sən ərhəmər rahiminsən də, bunu buğda elə. Çıxanda buğda çıxsın. Ağası başa düşür ki, nə əkərsən, onu biçərsən. Yonca əkmisənsə, sən buğda biçə bilməzsən axı. Yəni, əməl olandan sonra ərhəmər rahimin desin dadva çatar. Amma sən orada öz aləmində yatkinən, sonra denən Allah ərhəmər rahimindir, belə olmaz axı. Ona görə yaz yuxusu şirindir, siz də gedin yatın. Çox elə nə qədər Allahul alim, gerisini Allah bilir, ailəndə bir vəziyyətə baxarsınız. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahım, günümüzün duasında qeyd etdiyin kimi, bugün cənnətin qapılarını bizim üzümüzə aç yenə. Allahım, cəhənnəmin qapılarını üzümüzə bağla yenə. Allah, Qur'anın nazil olduğu bu ayda Qur'an oxumağı, Qur'andan oxuduğumuz ayətlərin üzərində təfəkkür və tədəbbür etməyi hər birimizə nəsib etkinəm. Allah, sən rəhmansan, sən gözəl Allahsan. Allah, bizlər xətakar, günahkar qullarıq, bəndələrik. Allah, günahlarımızı bağışlamamış bizi dünyadan aparma ginəm. Allah, zamanı imamımızın zuhurunda təcil etkinəm. Allah, ilbəil Ramazan ayının bu gözəlliklərini bizə nəsib etkinəm. Allah, bizə bu ömürdə o əməllərə yiyələnməyi, o salih əməllərə sahiblənməyi nəsib et ki, sənin razılığı qazanan bəndələrdən olaq inşallah. Allahım, mübarək Ramazan ayının bütün savab və fəzilətlərindən, xüsusilə bu son 10 gecə ki, Qədir gecələri hesab edilir, Allah bu gecələrin savab və fəzilətlərindən bizi məhrum etməcinə, etdiyimiz duaların qəbuluna səlavat şəkədir. Allahümme salli ala Bismillahirrahmanirrahim. Allahümme kulli Hacet ibnil Hasan Fevafike aleyhi ve ala gâe fi hazis sa'at ve fi kulli sa'at veliyen ve hafizan ve gâiden ناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين. السلام عليك يا رسول الله السلام عليك يا نبي الله السلام عليك يا أمين وحي الله السلام عليك يا محمد بن عبد الله السلام عليك يا أمير المؤمنين يا علي بن أبي طالب السلام عليك يا فاطمة الزهراء سيدة نساء العالمين السلام عليكم يا سيدي شباب أهل الجنة الحسن والحسين السلام على الحسين وعلى علي بن الحسين
الحسين وعلى أصحاب الحسين الذين بذلوا محجهم دون الحسين عليه السلام. السلام عليك يا مولانا يا صاحب العصر والزمان. السلام عليك يا بقية الله. السلام عليك يا حجة الله. السلام عليك يا نور الله. السلام عليك يا عين الله. السلام عليك يا باب الله. السلام عليك يا صار الله. السلام عليك يا إمام الإنس والجن. عجل الله تعالى فرجك وسهل الله تعالى مخرجك وهلك الله تعالى أعداءك بالنبي المتلى وآله وبالفاتحة مع الصلوات. اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين صراط الذين أنعمت عليهم غير المغضوب عليهم. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وآله. Peygamber ve Ali Peygamberimizin gül zamanına salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Zindanda olan kardeşlerimizin müşküllerin həllinə salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Qədir gecələrin yaşamaqda, qədir gecələrin sevabından bir nəsib olmayan salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Mərizələrimiz var, dərdi bilmən bilinməyən xəstələrimiz var, vazilərimiz var. İdman tuzu istəyənlər, vazi şifa tapmalarından ötürü salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Əsgərlərimizin salamatlığına salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Kur'an-ı Kerim'den Ehl-i Beyt'ten düşmeye salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ağa rəhbərliyi edir, cemaat namazını qıldırdı. Həmçinin günün duasını şərh elərlər, özünün ailəsinin salamatlığı üçün, elminin artması üçün, ömrünün bərəkətli olmasından ötürü salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bir digərli əmvatına salavat zikredik. Allahümme salli ala Muhammed ve ali Muhammed. Kərbəla qardaşımız zəhmət çəkdi, salavat zikr etdirdi, dualar elədi, özünün, ailəsinin, balalarının, ümumən sevdiklərinin səlamətçiliyinə, xüsusilə bu cəmin nə hacəti, nə mətləbi, nə sıxıntısı, istər canı ilə bağlı, istər malı ilə bağlı, istər ailəsi ilə, ümumən nə çətinliklərimiz var, həllinə salavat zikr edir. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah kömək olsun.